Cənubi Azərbaycandan olan 26 yaşlı gənc Ruminə Purmuxtari İsveçin İqlim və Ətraf Mühit Naziri təyin olunub. O, hazırda İsveç hökumətində təmsil olunan ən gənc nazirdir. 1995-ci il noyabrın 12-sində İsveçdə anadan olan soydaşımız Uppsala Universitetində siyasi elmlər sahəsi üzrə təhsil alıb. Ruminənin atası İbrahim Purmuxtari vaxtilə İranın Şərqi Azərbaycan vilayətinin Təbriz şəhərindən siyasi baxışlarına görə təqib və təzyiqlərə məruz qaldığından İsveçə mühacirət edib. Purmuxtari 3 ildir İsveç Liberallar Partiyasında fəaliyyət göstərirdi və bu müddət ərzində paytaxt Stokholm bölgəsində mədəniyyət məsələlərindən məsul şəxs olub. O, Bir Hekayələr Toplusu kitabının müəllifidir. Qeyd edək ki, Mühafizəkarlar Partiyasının lideri Ulf Kristersson oktyabrın 17-sində İsveçin yeni baş naziri seçilib. O, parlamentdə Xristian Demokratlar Partiyası və Liberal Partiya ilə koalisiya hökuməti qurduğunu açıqlayıb.